Ermənistan prezidenti Armen Sarkisyan Hadrut'taki vəziyyət ətrafında bəyanatla çıxış edərək ölkə parlamentini təcili iclas keçirməyə çağırıb. Ermənistan prezidenti təsdiq edib ki, Azərbaycan ordusu köhnə tağlar və Saylaqqala kəndlərinin yaraqlılardan təmizləmə əməliyyatına başlayıb və kəndlərə nəzarəti bərpa edib. Armen Sarkisyan əlavə edib ki, Ermənistan hökumətinin müvafiq qurumları vəziyyəti və erməni tərəfinin gördüyü işləri hələ lazımı şəkildə izah etməyiblər. Bununla əlaqədar Ermənistan prezidenti Milli Məclisə müraciət edərək Hadrut rayonunda yaranmış vəziyyətin səbəblərini və həll yollarını müzakirə etmək üçün təcili olaraq növbədənkənar iclas çağırmağı təklif edib.